Alim İbrahimov Sehrabuğlu 26 dekabr 1993-cü ildə Buca rayonunun Qazıqumlaq kəndində anadan olmuşdur. 2001-2010-cu illərdə Mingəçevir şəhər 4 saylı məktəbdə təhsil almışdır. 2004-2010-cu illərdə Mingəçevir şəhər 2 saylı Bülbül adına musiqi məktəbində qarmoni ixtisası üzrə təhsil almış və 2010-cu ildə Milli Konservatoriyanın nəzdindəki musiqi məktəbinə daxil olmuşdur. 2014-cü ildə həmin məktəbi qarmon müəllimi ixtisası üzrə bitirmişdir. 2017-ci ildən Arif Məmmədov adına Göyçay Şəhər Uşaq Musiqi Məktəbində qarmon müəllimi vəzifəsində çalışmışdır. 2020-ci ilin sentyabrın 27-sində Vətən müharibəsi başlayanda Alim İbrahimov da cəbhəyə getmişdir. O, Suqovşanın azad olunmasında bacarıqlı bir döyüşçü kimi düşmənə ağır zərbə vurdu. 44 günlük müharibə Ali Başkomandan və şanlı ordumuzun şücaəti ilə, qələbəmiz ilə başa çatdı. 2783 şəhidimiz, minlərcə qazimiz oldu. Alim İbrahimov da Suqovşan uğrunda gedən döyüşlərdə qəhrəmancasına hələk oldu. O, ölümün gözünə baxa-baxa şəhidlik zirvəsinə qalxdı. Alim İbrahimov da ölümündən sonra Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə vətən uğrunda Suqovşanın azad olunması və cəsur döyüşçü medali ilə təltif edilib. Ruhun şad olsun, Alim İbrahimov.